Bağçalarda artıq hazırlıq işləri başa çatdı. Xatırladım ki, fevralın 15-dən etibarən artıq uşaq bağçalarının fəaliyyəti bərpa olunur. Uşaq bağçaları açılsa da, lakin ölkəmizdə pandemiya şəraiti davam edir və buna görə də bütün bağçalarda təmizlik və dezinfeksiya işləri görülüb. Hazırda da elə bağçalardan birindəyik. İndi isə daxil oluruq kiçik qrup otağına. Aha. Deməli, bura kiçik qrupların olduğu otaqdır və gördüyünüz kimi bağçalarda da girişlərdə, otaqların girişlərində dezinfeksiya məhlulu qoyulub və uşaqların təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə stollar arası məsafə də qorunur. Mən onu xatırladım ki, artıq bağçalar 4 aydır ki, fəaliyyət göstərmirdi. Yəni, oktyabrın ayının 15-dən etibarən artıq bağçalarının fəaliyyəti dayanmışdı və uşaqlar intizarla gözləyirdilər bağçaların açılmasını. Bütün bağçalarda dezinfeksiya işləri aparılıb, tərbiyəçilər və texniki işçilər bağçalarda geniş təmizlik, tibbi profilaktik işlər görüblər. Hər bir bağçanın girişində xüsusi dezinfeksiya edici məhlullar qoyulub. Həftə sonları isə bütün bağçalarda tam dezinfeksiya işləri aparılacaqdır. Uşaq bağçasının girəcəyində hər gün uşaqların və işçi heyətinin qəbulu aparılacaq. Bu səbəbdən onların hərarəti ölçüləcək, qeydiyyatlar aparılacaq. Uşaqlar üçün və işçilər üçün bağçamızda İzolyator otağı hazırlanmışdır və biz valideynlərlə sıx əlaqə saxlayacağıq bu müddət ərzində. Yəni, hər hansı bir xəstəlik, hər hansı bir şübhələnmə qeydiyyata alındıqda tez valideynlərlə ünsiyyət qurmalıyıq. Ənənəvi şəkildə fəaliyyət göstərəcək, həftənin 5 günü müəssisəmiz fəaliyyət göstərəcək. Bugün bizim müəssisəmiz açılışa və uşaqların qəbuluna tamamilə hazırdır. Hələ ki, yeni uşaq qəbul etməyəcəyik, bu pandemiya ilə əlaqədardır. Bakı Şəhər İcra Hakimiyyətinin tabiliyində 343 bağça var. Bağçalardan 330-u fəaliyyətə başlayacaq, geridə qalan 13 bağça isə müvafiq yenidən qurma tədbirləri səbəbindən fəaliyyət göstərməyəcək. Paytaxtın uşaq bağçalarında sanitar gigiyena və karantin qaydalarının tələblərinə ciddi əməl olunmasına nəzarət isə Bakı Şəhər İcra Hakimiyyəti və Bakı Şəhər Məktəbə qədər təhsil müəssisələri və Uşaq Evləri İdarəsinin əməkdaşları tərəfindən həyata keçiriləcəkdir.